Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Səs TV-nin canlı yayımında açıq söhbət analitik informasiya proqramının növbəti buraxışıdır. Ermənistanın təxribatlarına cavab olaraq Azərbaycan Respublikasının prezidenti Ali Baş Komandan İlham Əliyevin göstərişi ilə sentyabrın 27-sindən etibarən Azərbaycan ordusu tərəfindən geniş miqyaslı əks hücum əməliyyatları icra edilir. Artıq Azərbaycanın xeyli sayda kəndi, şəhəri strateji əhəmiyyətli yüksəlişləri işğalçılardan azad edilib. Qüdrətli Azərbaycan ordusu düşmənin hərbi mövqelərinə zərbələr endirməkdə davam edir. Elə bu mövzu ətrafında da studiyamıza qonaqlar dəvət etmişik. Qonaqlarım Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədri Mavini Jalə Əliyeva və Yeni Azərbaycan Partiyasının Zəngin rayon təşkilatının Qadınlar Şurasının sədri Almaz Osmanovadır. Hər ikiniz xoş göründük. Çox sağ olun. Artıq ötən gün cənab prezident növbəti şəhəri Qubadlı şəhərində artıq bizdə olduğunu elan etdi. İstəyərdim hər ikiniz bu öz təsiratlarınızı böldürəsiniz. Amma xanım, sizdən başlayaq elə. Əvvələ bugün sevincinizi, bizim sevincimizlə bölüşdüyünüzə görə, şərik olduğunuza görə sizə çox sağ ol deyirik. Bu sevinç təkcə bizim deyil, yəni bütün Azərbaycan xalqının sevincidir. Təkcə işğal altından azad olunan torpaqların deyil, bütün Azərbaycan xalqının sevincidir. Bu sevinci Azərbaycan xalqına verən Ali Baş Komandanımız Allah qorusun, əskərlərimizi Allah qorusun ki, bu sevincləri bizə bəxş etdilər. Bilirsiniz ki, ayın 20-sindən indiyə qədər, ümumiyyətlə Cəbrayıl, Füzuli işğaldan azad olunandan sonra bilirsiniz ki, sentyabrın 20-sində də, oktyabrın 20-sində də Zəngilan rayonu işğaldan azad olundu. Bu, böyük sevinc idi, bu, böyük fərəh idi. 1993-cü il oktyabrın 29-undan 30-una keçən gecə Zəngilan rayonu işğal olunmuşdu. Xoş bir təsadüf ki, yəni bu da böyük bir tarixdir. Zəngilan rayonu 2020-ci il həmin oktyabr ayında işğaldan azad olundu. Bunun özü də böyük bir tarixdir. Eyni zamanda dünən də biz Qubadlı rayonunun işğaldan azad olunmasını eşitdik. Böyük sevinclə, yəni ki, hər dəqiqədə biz televizorun qabağında oturub o xəbərləri, müjdəli xəbərləri eşidirik. Hər gün bir rayonun, hər gün bir kəndin azad olunması bu bizim üçün böyük fəxirdir, böyük. Ən adi bir kəndin alınması da böyük şücaət, böyük qüdrət tələb eləyir ki, güc tələb eləyir ki, o bir kənd də işğaldan azad olunsun. Dünənlərim Qubadlı ilə bərabər Qubadlının bir neçə kəndi, Zəngilanın bir neçə kəndi, artıq 35-dən yuxarı demək olar ki, Zəngilanın torpaqları, kəndləri də, rayonla bir yerdə kəndləri də işğaldan azad olunub. Birdən də şəhər tipli qəsəbə var, Mincivan qəsəbəsi. Bilirsiniz ki, bu çox strateji əhəmiyyətli bir Mincivan qəsəbəsi yerdir, çünki dəmir yolu qovşağı orada yerləşir. Ona görə də, bax görürsünüz, hər gün biz yeni müjdələr alırıq. Biz fəxr edirik ki, bizim elə güclü dövlətimiz var, güclü prezidentimiz var. Hələ bu müjdəli günlərin sayı çox olacaq. Yəni prezidentimizin özü dediyi kimi, yəni biz böyük qaydışın astanasındayıq. Bu çox saylı günlərdir. Çox bütün bu saylı günləri nəinki məcburi köçkünlər, eyni zamanda bütün Azərbaycan xalqı səbirsizliklə gözləyir. Aydındır. Cərrah xanım, istəyirəm siz də öz sevinclərinizi bizlə bölüşərdiniz. Təşəkkür edirəm. Təbii ki, bugün hər bir Azərbaycan vətəndaşının ürəyi böyük bir qürur hissi ilə, iftixar hissi ilə döyünür. Bugün biz hər birimiz Azərbaycanın ən yeni tarixinin ən parlaq, ən təmiz səhifələrini yazırıq. Bu tarixi yazan, yazdıran əlbəttə ki, ölkə rəhbəri, Ali Baş Komandanımız, Cənab Prezident İlham Əliyevdir. Əlbəttə ki, biz ona bu qələbələrimiz, bu zəfərlərimiz üçün, bu qüruru bizə yaşatdığı üçün hər birimiz borcluyuq. Uşaqdan böyüyə, bütün Azərbaycan vətəndaşları və sadəcə Azərbaycan sərhədlərində deyil, Azərbaycanın sərhədlərindən kənarda yaşayan milyonlarla Azərbaycanlının qəlbi bugün vətəninin yanında döyünür. Dünən gecə bax bu son xəbərləri, son deməli şad xəbəri aldığımız zaman, hələlik son deyirəm, Zəngilan, Qubadlı, Cəbraillə bağlı gecənin bir saatında o qədər zənglər gəldi dünyanın neçə yerindən, Türkiyədən təbiidir bu artıq alışmışıq Türkiyədən gələn zənglərə. Onlar bizim doğmamızdır, qardaşımızdır, əzizlərimizdir, ən böyük mənəvi dəstəkçimizdir. Amma Avropa ölkələrindən, Almaniyada yaşayan azərbaycanlılardan, hətta okeanın o tayından, Meksikadan, yəni insanlarımız bu gecəni deyə bilərəm ki, gözü açıq qarşıladılar. Heç kimsə yatmadı. Hər kəsin gözü, qulağı televiziya ekranlarındaydı. Zaten sentyabr ayının 27-sindən etibarən artıq bir yaxşı bir ənənə halını alıb, hər birimiz
Twitter'a yükləmişik, hədəflənmişik və Twitter'da... Hər an bir yeni xəbər gözləyirik. Bəli, və Twitter'da məhz prezidentimizin verdiyi xəbərləri gözləyirik. Necə dedi? Dedi ki, mən nəyi, nə vaxt, necə edəcəyimi yaxşı bilirəm. Və əlbəttə ki, belə bir rəhbəri olan xalq və belə bir həm də xalqı olan, ordusu olan bir xalq əlbəttə ki, yenilməz və bunu biz artıq həqiqətən də həm nümayiş etdirə bilirik, həm də ispat edə bilirik və bütün dünya bugün Azərbaycanda bütün bu zəfərlərimizin, qələbələrimizin belə deyim, təməlində dayanan dövlət, yəni prezident, xalq və ordu birliyini görür. Məhz bu birliyin sayəsində mən düşünürəm ki, bugün biz əzmkarlıqla irəliyə doğru gedirik və əlbəttə ki, qələbələrimiz hələ qarşıdadır, hələ sonu çatmayıb, hələ qələbə xəbərlərimizin. Biz bu xəbərləri digər işğal olunmuş bütün ərazilərimizdən gözləyirik və cənab prezidentin dediyi kimi, Azərbaycanın işğal altındakı torpaqlarının bir qarşı belə erməni işğalçılarında qalmayacaq. Bax, o zaman biz sizinlə hər birimiz böyük zəfərimizi, böyük qələbəmizi qeyd edəcəyik. İndilik isə əlbəttə ki, hər birinizi təbrik etmək istəyirik bu günlər münasibəti ilə. Çox sağ olun. İzləyicilərimizin diqqətinə çatdırım ki, verilişimiz canlı yayımlanır. Əgər suallarınız olarsa, Səs TV-nin Facebook, YouTube səhifəsindən qonaqlarımıza ünvanlaya bilərsiniz. Almaz xanım, Azərbaycanı qələbəyə aparan yola nəzər yetirsək, əsas hansı məsələlərə qeyd etmək olar? Azərbaycanın keçdiyi yollara baxanda doğrudan da bizim daima o məcburi köçkün həyatından mən danışmayacağım. Yəni, o illəri xatırlamaq çox çətindir, oradan keçib gəlməyi xatırlamaq. Ancaq bu inkişaf yoluna, yəni qələbələrə 30 ildə prezidentimiz çox iş gördü, çox iş. Bütün sülh danışıqlarına getdi, bizim hər birimiz bilirik, bütün danışıqlara getdi, bütün qətnamələr qeyd olundu, qanunlar qəbul olundu, ancaq heç bir nəticəsi olmadı. Ona görə də, hörmətli bu günlərin bizim cənab Ali Başkomandanımız, prezidentimiz bütün bunları ona görə o ordumuz möhkəmləndi. Bu 30 ildə güclü ordumuz var, güclü dövlətimiz var. Artıq bizim qarşımızı heç nə kəsə bilməz. Prezidentimizin özünün dediyi kimi bizim qarşımızı heç kəs kəsə bilməz bu yolda. Biz bilirik ki, bu yol qələbələr yoludur. Artıq bu yola prezidentimiz öz də dedi çıxmışıq bu yola. Bu yoldan da dönməyəcəyik. Mən bu yolda bu güclü Azərbaycan dövlətinin yaranmasında bu güclü prezidentimiz qüdrətli prezidentimizə mən həmişə bu sözü deyirəm. Biz çox belə necə deyim? Biz bəxtəvər xalqıq. Bəxtəvər xalqıq ki, bizə elə bir nemət yetirib Allah, elə bir prezident bizə verib ki, yəni daima xalqın yanında olub, daima məcburi köçkünlərin problemini, öz problemini sanıb, onların həmişə qayğısına qalıbdır. Bax, bütün bu problemlərin həlli də o keçdiyimiz yollardır bizim. Keçdiyimiz Azərbaycanın keçdiyi yollardır. Məcburi köçkünlərə yaratdığı şərait, bütün bunlar hamısı demək olar ki, 30 ildə biz daima dövlətin qayğısını hiss eləmişik. Bunun hamısı böyük qələbədir, böyük işdir. İstər ordu quruculuğunda da çox böyük işlər görülüb. Bugünkü o ordumuzun güclü olması, bugünkü ordumuzun irəli getməsi də onun bir daha sübut elədi ki, doğrudan da bizim dövlətimiz güclü, qüdrətli, yenilməz bir Azərbaycan dövlətidir. Eyni zamanda Ali Başkomandanımız da bizim prezidentimiz qədər güclü prezident yoxdur. Mən deyərəm ki, yoxdur. Ola da bilməz. Eyni zamanda bu günlərim ordumuz orada özünüz bilirsiniz ki, bu 2 yaşında bizim qaçın gələndə 2 yaşında ana kürəyində gələn uşaqlarımız var idi. Bu uşaqlar bu günlərim orada o qədər şücaət göstərirlər, o qədər orada nə bilim mərdlik, ora bu dəqiqə döyüş meydanıdır. Oradan qayıtmaq mümkün deyil ki, yəni onlar ancaq bir amal uğrunda, ancaq qələbə və torpaqlarımız uğrunda bilirlər ki, torpaqlar müdafiə olunmalıdır. Düşmən tapdağından azad olunmalıdır. Eyni zamanda bizim bu dəqiqələr uşaqlarımız var, cavan, 21-22 yaşında uşaqlar. Könüllü gedib yazılıb ki, gözləyir ki, görən prezident bizi nə vaxt çağıracaq, biz ora gedəcək, ürəyi orayla döyünür. Balaca bir uşağın da 21-22 yaşında uşaqların da ürəyi orayla döyünür ki, gedəcəklər. Allah prezidentimizə bu yolda güc versin, Allah dövlətimizi qorusun, prezidentimizi qorusun, Allah şəhidlərimizə rəhmət eləsin, onların ruhu şad olsun. Allah gün o gün olsun, o bayraq prezidentimizin dediyi kimi, o uşaq
Şuşa bayrağı meydanında, Şuşada sancılan bayrağı bizim azadlıq meydanımıza gətirsin. Onda şəhid anaları da bir balaca rahat olacaq ki, onların balalarının qanı yerdə qalmadı. Çünki şəhidlər də özləriyle yeni bir tarix yazdılar, öz qanlarıyla yeni bir tarix yazdılar. Mən onların ruh qarşısında baş əyirəm. Onlardan danışmaq çox çətindir. Cəlil xanım, Ermənistan silahlı qüvvələri həm təxribat törədir, həm də humanitar atəşkəs rejimini kobuz çəkirdə, yəni pozurlar. Cəbhə bölgəsində uzaqda yerləşən şəhər və rayonlara raket zərbələri endirirlər. Onların bu təxribatçı əməllərinə, bu addımlarına nə ad vermirlər? Bilirsiniz, onların adı çoxdan bəllidir bütün dünyaya. Sadəcə olaraq baxır ki, dünyanın hansı hissəsi bunu görmək, eşitmək istəyir və yaxud görmək, eşitmək istəmir. Yəni, Ermənistan zaten bir əsrdə, ötən əsrdə 4 dəfə eyni şəkildə Azərbaycana qarşı, Azərbaycan insanına qarşı sırf Azərbaycanlı olduğuna görə, türk əsilli olduğuna görə bax bu soyqırım siyasətini həyata keçirdib. Ötən əsrin sonlarında artıq müstəqilliyimizi əldə etdiyimiz bir zamanda fürsətdən istifadə edərək daha mütəşəkkil bir şəkildə torpaqlarımıza saldırdılar, hücum etdilər. Və artıq 21-ci əsrdir və təəssüflər olsun ki, 30 ildən artıq davam edən bu münaqişə zamanı bütün zamanlarda, bütün mərhələlərdə öz iç üzlərini ortaya qoydular. Bu 30 il ərzində danışıq masaları arxasında sadəcə, belə deyim ki, heç bir zaman həyata keçməsi mümkün olmayan şərtlərini irəli sürüb və daha sonra onların havadarları ilə birlikdə bu münaqişənin həllinin uzanması üçün əllərindən gələni etdilər və bugün də artıq bir aya yaxındır. Növbəti təxribatlarını həyata keçirdilər. Hələ bir az əvvələ gedək, bir 3 ay, 4 ay bundan əvvəl, iyul ayında Tovuzda bəli, baş verənlər əslində bütün dünyaya bizim soruşa biləcəyimiz çox əhəmiyyətli bir mesajımız var. Əgər dərdləri, problemləri heç bir zaman onlara aid olmayan əzəli və tarixi Azərbaycana aid olan Dağlıq Qarabağdırsa, əslində elə 30 il bundan əvvəl sadəcə Dağlıq Qarabağı yox, həm də eyni zamanda ətraf rayonları da işğal etdilər. Elə birinci sual orada doğurdu. Əgər Dağlıq Qarabağda sən yaşayırdınsa, oraya özün üçün bir azadlıq, müstəqillik istəyirdinsə, o zaman sənin ətrafdakı rayonlarda nə işin var idi? İllər keçəndən sonra iyul ayında birdən-birə Tovuza hücum. Yaxşı, bax elə bu sualı yenə bu auditoriyadan veririk. Bu aylar içərisində bir neçə dəfə vermişik. Tovuz Dağlıq Qarabağdır mı? Nə işiniz var idi orada? Bir növ Azərbaycan təxribata sövq etmək istəyirəm. Təbii ki, təxribata və daha çox diqqət çəkməyə, daha çox bölgə ölkələrini daha çox buraya cəlb etməyə və beləcə öz üzrüstən ifadə edir ki, o mundar hədəflərinə çatmaq üçün zor gücünə əllərində saxladıqları torpaqlarda hələ də mövcudluqlarını qorumaq üçün və gəlirik sentyabr ayının 27-sinə yenə də təxribat, yenə də elan olunmamış hücumlar və Azərbaycanın əks hücum əməliyyatları. Bu səfər nə etdilər? Ali Baş Komandanımızın dediyi kimi, yalvarmadıqları, qapısına düşmədikləri, zəng eləmədikləri ölkə qalmadı, təşkilat qalmadı. Çağırdılar, dəvət etdilər. 3 ölkənin Xarici İşlər Nazirinin iştirakı ilə 11 saat çəkən çox gərgin görüşlərdən sonra nə oldu? Humanitar atəşkəs elan olundu. Nəyə görə əməl etmədilər? Nəyə görə bizim mülki insanlarımızın yaşadığı, dinc insanımızın yaşadığı cəbhə bölgəsindən 70 kilometr uzaqda olan Gəncəyə ballistik raketlərlə gecənin bir saatında haincəsinə hücum etdilər, terroristcəsinə hücum etdilər. Bir həftə sonra eyni hadisə təkrarlandı. Bu gecə yenə də eyni hadisə, səhərə yaxın yenə də tərtəri, üçüncü dəfə humanitar atəşkəs elan edildikdən sonra bir daha bombalayırlar, raket atəşinə məruz qoyurlar. Yəni, məqsəd aydındır. Məqsəd belə deyim ki, ortalığı daha çox qarışdırmaq, daha çox qüvvə cəlb etmək buraya, daha çox dünyanın diqqətini diqqət bu müharibəyə yönətmək və müharibənin bəlkə də öz düşüncələrinə görə həcmini, masştabını böyüdüb, burada yenə də bu pərdə arxasında pərdələnərək, bu hədəflərin arxasında deməli
bu böyümüş hücumların arkasında gizlənərək əsl taktikalarını, əsl olan sənin taktikası da yoxdur. Əsl o hilələrini həyata keçirtməkdən ibarətdir. Bir də biraz vaxt qazanmaq, yenə də bu 30 ildə saxladıqları kimi vəziyyəti. Bundan sonra da Ali Başkomandanımızın nə dedi? Biz bir 30 ildə gözləyə bilmərik. Bir 30 ildə danışıqların davam etməsini gözləyə bilmərik. Və çox təəssüflər olsun ki, bu illər ərzində havadarları oldu. Çox təəssüflər olsun ki, bir çox ölkələr və bir çox təşkilatlar artıq aydın görünür. Hər kəsə gün işığı kimi bəllidir ki, bu münaqişənin həlli üçün yox, olduğu kimi uzadılması və dondurulması üçün bu bölgəyə gəldilər, getdilər. ATƏT Minsk qrupunun bu məhz bu münaqişənin həlli üçün yaradılan deməli Minsk qrupunun həm sədrləri, təyin edilən həm sədrlər bu bölgəyə sadəcə turist səfərləri etdilər, sadəcə gəlib gedib növbətçi bəyanatlar verdilər ki, bu bəyanatların Azərbaycana heç bir xeyri yox idi və bugün biz artıq Ali Başkomandanımızın dediyi son çarəyə başvurmuşuq. Hərb yoluyla, müharibə yoluyla və Birləşmiş Millətlər Təşkilatının deməli qərarnamələrinə əsasən, yəni biz burada sanksiyadan kənar heç bir addım atmırıq, hüquqa zidd heç bir addım atmırıq. Beynəlxalq hüququn irəliyə qoyduğu şərtlər daxilində biz öz ölkəmizin azad olunma hüququnu özümüzdə qoruyaraq, qorunmaq hüququnu özümüzdə qoruyaraq əks hücum tədbirləri həyata keçiririk və bugün böyük bir şücayətlə, böyük bir zəfərlə irəliyə doğru irəliləyirik və əlbəttə ki, bu zəfərimizdən qorxuya düşən belə deyim ki, artıq son nəfəsini verməkdə olan, dalana dirənən Ermənistan siyasi və hərbi rəhbərliyi hər cür deyək ki, imkanlara əl atmağa çalışır. Amma bir daha buradan səslənmək istəyirik ki, can çəkişirsiniz. Son nəfəsinizdir. Heç bir şəkildə istədiyiniz hədəflərə nail olmayacaqsınız və Azərbaycan necə ki bu qısa bir müddətdə bir ay ərzində böyük ərazilərinin böyük bir hissəsini işğaldan azad edə-edə sizi arxaya doğru çəkilməyə məcbur edir. Ən son nöqtəyə qədər də gedəcək Azərbaycan və üç rəngli bayrağını bütün işğal olunmuş torpaqları üzərində dalğalandıracaq. Buna bizim gücümüz də var, buna bizim qüvvətimiz də var və bunu bu əməlləri, bu hərəkatları həyata keçirtməkdə bizim ən böyük əzimkarımız olan cənab prezident İlham Əliyev kimi prezidentimiz var. Anlasam, Ermənistan hakimiyyəti döyüşdə iştirak etmək üçün qadınları artıq səfərbər edir. Yəni, siz bu erməni qadınların müharibədə iştirakına necə baxırsınız? Mən onların müharibədə iştirakına çox pis baxıram. Yəni ki, bizim qadınlarımız olub, orduda döyüşdə, o gündə bir qadınımız danışır da, orduda özünü müdafiə üçün eləyir. Ancaq bunlar Azərbaycan torpağına hücum eləyir ki, Azərbaycan torpağına siz çıxın, biz gəlib elə orada yaşayacaq. Ax, sənin torpağın deyirsə, necə gələ bilərsiniz? Mən ona görə də o analara deyirəm ki, siz o körpə uşaqları ora göndərəndə də onları göndərməyin ora. Çünki onların torpağı deyil. Onlar nə vaxtsa onlar oradan çıxarılacaq, ondan sonra yaxın vaxtlarda çıxarılacaq. Sayılı günlər qalıb, çox az günlər qalıb ki, onların hamısı oradan çıxarılacaq. Mən onlara bu yoldan geri qayıtmağa səsləyirəm. Səsləyirəm ki, onlar belə ana olmaz. Ana sülhün tərəfdarı olar, əminamalığın tərəfdarı olar. Onlar öz uşaqlarını orada qırdırmasınlar. Sizcə yəni bu erməni qadınları, erməni anaları, yəni bu mütəmadi, yəni bu çağırışlar görmüşük biz, müraciətlər görmüşük. Birinci vitse-prezident Mehriban xanım Əliyeva da yəni müraciət edib. Amma heç bir məhəl qoymurlar. Yəni buna bu ölümdən sonra ona məhəl qoyacaqlar. Heç bir qoymayacaqlar. Onlar çünki onlar nə bilim mən onlara nə ana deyə bilərəm, nə qadın deyə bilərəm. Yəni onlar tamam başqa kök üstə simlənibdilər. Yəni ki onların ayrı yolu yoxdur. Çünki onlar artıq görürlər ki, torpaqlardan çıxırlar, gedirlər. Onların başqa yolu yoxdur. Qadınların da orada olmasına. İndi körpə uşaqları ora gətirirlər. Döyüşə göndərməyə əskəri qalmayıb, kişi qalmayıb yəqin ki. Ona görə yaşında uşaqların, artıq qadınlar ki, və uşaqlar. Bizimkilər arasında onlar dünyaya səs sazınlar. Bu çox səhv fikirdir, çox səhv mövqeydir bu. Jara xanım, vətən müharibəsi bitişdən sonra gələcəyi necə təsəvvür edirsiniz? Ümumiyyətlə, regionu necə görürsünüz? Təbii ki, bu vətən müharibəmiz bizim haqlı müharibəmiz, ədalətli müharibə əlbəttə ki, bitəcək və bir mənalı olaraq Azərbaycanın şanlı qələbəsi ilə bitəcək. Bu şəksizdir, bu şübhəsizdir. Bunu sadəcə biz deyək ki, bir azərbaycanlı olaraq deməyimiz bəlkə deyək ki, subyektiv qarşılana bilər, amma bunu tək biz demirik. Bunu bayaq verilişin əvvəlində də qeyd elədim. Bu həqiqətləri hətta görmək, duymaq, eşitmək istəməyənlər də artıq qət ediblər bunu ki, qələbə şəksizdir Azərbaycanındır. Çünki başqa
şəkildə ola da bilməz. Yəni, əgər biz illər boyu bu münaqişənin həllini, müsül yolu ilə həllini səbirlə gözlədiksə, bu o demək deyildi ki, Azərbaycanın buna gücü çatmırdı. Sadəcə bir daha deyirik ki, biz qan axıdılmasını istəmirdik. Biz şəhidlərimizin sayının artmasını, analarımızın gözü yaşlı qalmasını istəmirdik. Zaten Ulu Öndər Heydər Əliyevin də rəhbərliyi ilə elan edilən ateşkəs rejimi də elə buna xidmət edirdi illər boyu. Və əlbəttə ki, bu illər ərzində bölgədə və dünyada Azərbaycan adlı nüfuzlu bir ölkə formalaşıb. Ordusuyla, büdcəsiylə, iqtisadiyyatıyla, sənayesiylə, sosial siyasətiylə, yəni inqilabi islahatlar gedən bir ölkədir. Bunu danmaq olmaz, bunu heç bir dünya ölkəsi, heç bir dünya insanı dana bilməz. Eyni zamanda öz içimizdə olan insanlarımızla. Və əlbəttə ki, belə bir Azərbaycan həm də üstəlik zəfərini də qazandıqdan sonra, hərbi zəfərini də qazandıqdan sonra bu günə qədərkindən daha böyük sürətlə inkişaf edəcəkdir. Artıq bizim qarşımızda həqiqətən, əgər biraz əlimizi, qolumuzu bağlayan bu məsələmiz var idisə, bilirsiniz ki, büdcəmizin böyük bir hissəsini biz orduya istifadə edirdik. Yəni, bunun bu vəziyyətin yaratdığı bəzi problemlər var idisə də, artıq bunlar da aradan qalxır. Baxın, ən azından elə su problemimiz. Bilirsiniz ki, elə bu yaxınlarda yayda cənab prezident böyük bir müşavirə keçirdi. Ölkədə böyük bir su quraqlığı var idi, deyilmi? Amma nə oldu? Çox qısa bir müddətdən sonra bu bir ayın ərzində su qovuşanımız və yenə də buradan cənab prezident sizə təşəkkür edirik ki, o əcaib adı oradan qaldırdınız və tarixi adını, o gözəl Türk adını sulara qovuşan o şəhərimizi, o məntəqəmizi bizlərə qovuşdurdunuz. Su qovuşanımız, xudafərinimiz artıq bizim olduqdan sonra görürsünüz artıq orada İqtisadi quruculuq işləri başlanıb. Artıq yollarımız belə çəkilməyə başlayır. Bilirsiniz mi? Bunlar həqiqətən böyük uğurlardır. Və təbii ki, sizin sualınıza gəlirəm çox uzatmadan. Bu müharibə, bu vətən müharibəsini zəfərlə Azərbaycan bitirdikdən sonra belə bir güclü bir Azərbaycanın bir daha burada bölgədə ortaya çıxması nisbəti də dəyişəcək. Bölgənin siyasətini də dəyişəcək. Qüvvələr nisbətini də dəyişəcək. Zaten Azərbaycan adlı güclü bir dövlət var idi. Sadəcə olaraq qəbul etmək, görmək istəməyənlər də artıq qəbul etmək zorunda qalacaqlar. Və əlbəttə ki, artıq Azərbaycan bölgədə sözün əsl mənasında şərtləri diktə edən, güc sahibi, nüfus sahibi bir ölkəyə çevrilməkdəydi. Zaten bundan sonra daha da güclü bir şəkildə bu siyasətini davam etdirəcək və əlbəttə ki, burada bugünə qədər bizim arxamızda iş çevirənlər, Ermənistanı dəstəkləyənlər, Ermənistanın havadarı olan güclər, qüvvələr, ölkələr mi deyək, təşkilatlar mı deyək, artıq onlar da nəsibini alacaqlar bundan və alırlar, dərsini alacaqlar və anlayacaqlar ki, Azərbaycan 30 il əvvəlki Azərbaycan deyil. Azərbaycanla təhdid dili ilə, hədə dili ilə, ultimatum dili ilə, sən çəkil geri, mən gəlim dili ilə danışmaq mümkün deyil. Elə bugün cənab prezidentin böyük müraciətini dinlədilərsə, izlədilərsə, əminik ki, dinləyib izləyirlər. Artıq oradan zaten dərslərini aldılar. Prezidentimiz dərs verir, bugün də verir, dünən də o dərsi verib və sabah da kimə lazımsa dərsini verəcək və biz də bölgənin əlbəttə ki, ən nüfuzlu bir ölkəsi olaraq həyatımıza davam edəcəyik. İnşallah. Almaz xanım, sizcə erməni tərəfinin qeyri-insani hərəkətləri təcavüzkarın sonunu yaxınlaşdırır mı? Çox, çox tez. Çox tez. Bu, bir yaxda mən sözümü dedim əvvəlində, çox saylı, belə az günlər qalıbdır. Allah qoysa biz qələbəmizi Şuşada qeyd eləyəcəyik. Ondan sonra da ermənilər özləri görəcəklər ki, onlar çox səhv mövqə tutub, onlar özləri elə çıxıb getməli idilər, sakitliklə çıxıb getməli idilər. Çünki görürsünüz, bu günlərim bir xanım dedi, demək kişi, adam tapmırlar da, uşaqları orduya göndərirlər, döyüşə göndərirlər. Onların sonu çoxdan çatıb, özlərinin xəbəri yoxdur. Bu artıq Ermənistan hansı durumda olmaz? Ermənistanın çox pis durumda, istər maddi cəhətdən, istər ordu cəhətindən, onlar çox pis vəziyyətdədirlər. Yəni, onlar artıq buradan geriyə yolu yoxdur onların. Sonda Cəlil xanım, ordumuza hər hansı bir çağırışınız varsa buyurun. Valla bizim ordumuz qəhrəman ordudur, bizim üzümüzü güldürən ordudur. Bugün Azərbaycan qadınları, Azərbaycan anaları böyük bir iftiharla əlbəttə ki, əskərlərimizin yolunu gözləyirlər.
dualar edirik. Biz əlbəttə ki bu arxa cəfədəyik. Arxa cəfədə oturub amma heç birimiz boş oturmamışıq. Hər birimiz öz işimizdə, öz fəaliyyətimizlə, öz əməlimizlə dövlətimizin birinci növbədə əlbəttə ki prezidentimizin yanındayıq. Hər birimiz onun əskəriyik. Əlbəttə ki Azərbaycan qadınını döyüşə aparmırlar. Əskərlik etmirik biz ön cəfədə, amma arxa cəfədə hər birimiz gecə gündüz ordumuzun nailiyyətlərinin yanındayıq, prezidentimizin nailiyyətlərinin yanındayıq və xalq olaraq əlbəttə ki ordumuza bundan sonra da, bugünə qədər olduğu kimi, bundan sonra da qələbə əzmi ilə irəliləməyi arzulayırıq və buradan bir daha qeyd eləmək istəyirik ki, biz əminik, biz arxayınıq ki, Ali Başkomandanımızın rəhbərliyi ilə elə onun öz əlində tutacağı üç rəngli bayraqla biz Şuşamızda, Laçınımızda, Xocalımızda, Xocavəndimizdə, Zəngilanımızda, Qubadlımızda, Cəbrəlimizdə, Füzulimizdə, Ağdamımızda hansı birini deyim, hər birində görüşəcəyik, zəfər cəngiləri çalacaq. İrəliyə doğru Azərbaycan əskəri. Amma Sami, sizin də hər hansı fikriniz varsa alaq. Mən də özüm bütün Azərbaycan əskərinə can sağlığı arzulayıram. Arzulayıram ki, onlar tezliklə bu qələbəni çalsınlar. Bizim güclü dövlətimiz var, güclü prezidentimiz var. Allah onun canını sağ eləsin. Özü çıxışlarının hamısında deyir, bizə ruh yüksəkliyi verir. Bu günlərim hamı, bütün xalq prezidentimizlə birdir. Bir yumruq kimi onun ətrafında birləşmişik. Allah bir daha deyirəm, Azərbaycanımızı tezliklə bu fəlakətdən uzaqlaşdırsın və bütün Dağlıq Qarabağ, nəinki o aldığı rayonlar, bütün Dağlıq Qarabağ işğaldan azad olunsun. Biz onda, İnşallah. Biz analar onda rahat olacağıq. İnşallah. Təşəkkür edirəm hər birinizə. Dəvətimizi qəbul etdiniz. Suallarımız ətrafında geniş fikir mübadiləsi apardınız. Minnətdarıq sizə. Bir daha xatırladım ki, studiyamızın bugünkü qonaqları Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsinin sədr müavini Jalə Əliyeva və Yeni Azərbaycan Partiyasının Zəngilan rayon təşkilatının Qadınlar Şurasının sədri Almaz Osmanova idi. Sağ olun, salamat qalın.